Bu dəfə yolumuz Yevlaxada. Yevlax məni gözləyir. Daha Kürdəmirdə gəzmək olmur, əzizim. Gedə. Hansı məşhur Nadir Qafarzadəni tanımadı? Dərdindən yananı tanımadın, sən bu yetim Nadiri tanımadın. Zemfira İbrahimova onu qınayanlara nə cavab verdi? Yəni ki, mən orada diz çökməmişəm, oturmuşam. Laf çöksün də, nə olacaq, yəni, medalın mı çıxacaq, agonun mu çıxacaq bu burada? Eləmişsən, əcəb eləmişsən. Şov biznesin əjdahası özünə 5 milyonluq yaxta aldı. Yaxta da bizi gözləyir, 5 milyonluq yaxta almışam. Məşhurların Kür qırağındakı gəzintisindən yadda qalan anlar. Bu bazar saat 14-də ARB-də.